Hər vaxtınız xeyirli olsun. Bundan əvvəlki videolarda TikTok izləyiciləri, TikTok bəyənləri və Instagram izləyiciləri haqqında videolar çəkmişik. Bugünkü mövzumuz isə Instagram bəyənlərini artırmaqdır. Yenə həmin sayta girik və sifariş veriş hissəsinə daxil oluruq. Sifarişin kateqoriyası olaraq Instagram bəyənlərini seçəndən sonra aşağıdakı 33 nömrəli Instagram bəyənlərini seçirik. Diqqət edin ki, kodu 33 olsun. Sonra göndərmək istədiyimiz postun linkini kopyalayıb bura yapışdırırıq. Miqdarı da seçəndən sonra sifarişimizi təsdiqləyirik. Instagram bəyənləri çox ucuz olduğuna görə mən birbaşa 1000 bəyəni sifariş verdim. Telefona gələn bildirişlərdən də görünür ki, sifarişimiz hal-hazırda icra olunur. Sayta daxil olaq və sifarişlərim hissəsində görürük ki, bizim sifarişimiz artıq tamamlanıb. Instagram səhifəmizə girdik. Yenə çoxlu bildirişlər, hal-hazırda 0 bəyənisi olan postumuzun 1015 bəyənisi var. Həmişə kimi saytın linkini videonun açıqlamasında qeyd eləmişəm. Başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.